Paytaxta film kimi hadisə olub, yüklə dolu maşın evə girib. Paytaxta film kimi olay yaşanıb. Təzəcə ailə qurmuşdular, ancaq evsiz qaldılar. Səbali rayonu Badamdar şosesi 60 ünvanında yaşayan İranı Həsanovaya məxsus evə maşın girib. Hadisə zamanı evdə adam olsa da, xoşbəxtlikdən xəsarət alan olmayıb. Ancaq ev içərisində olan əşyalarla birlikdə yararsız hala düşüb. Artıq 2 gündür ailə üzvləri qonşularda və qohumlarında gecələyirlər. Yüklə dolu avtomobilin əyləc sistemində problem yarandığı üçün avtomobil yoldan çıxaraq yaşayış evinə çırpılıb. Nəticədə isə geriyə bu görüntülər qalıb. Hadisədən 2 gün keçməsinə baxmayaraq, avtomobil gördüyünüz kimi hələ də hadisə yerindədir. Gəldim, gördüm evin siz markalı avtomobil gəlib girib və evi pişkinə qoyub, bu böyle ziyan yetirib. Gəlin evi idi, təm tərtdəmi çatıb tökülüb evimiz. Bu qabağda, bu otaqla kuxuna, hamam, kəldor, hamısı ləğv olubdur. Yararsız vəziyyətdədir. Nə televizor qalıb, nə termal qalıb, hamısı qırılıb tökülüb. Nə varsa evin, nə əşyalardan, hamısı qırılıb tökülüb. Nə qədər zərərdə hepsi? Bəlkə 6 minlik, 5 minlik ziyan dəyib. Ev sahibi bildirir ki, hadisədən sonra əraziyə Səbail rayon polis idarəsinin 8-ci polis bölməsinin əməkdaşları gəlib. Hadisəni törədən sürücünün adı məlum olmasa da, yük maşınının paytaxtda yerləşən şirkətlərin birinə məxsus olması bəlli olub. Hadisə yerində idi burada. Yəni ondan sonra polis işçiləri, polis əməkdaşlarını çağırdım. Onlar gəldilər, yazdılar, pozdular. İndi 2 gündür belə qalmış xeyir, siz eşitdir, küçələrdə də belə. Baş vermiş hadisə ilə bağlı Səbail rayon icra hakimiyyətindən isə bildirdilər ki, hadisədən onlar da xəbərdardır və qəzanın baş verdiyi ailə ilə icra hakimiyyəti nümayəndələri də görüşüb. O ki, qaldı günlərdir evsiz qalan ailəyə dəymiş ziyanın kim tərəfindən ödənilməsinə, icra hakimiyyətindən əlavə edildi ki, hadisəni törədən şirkət nümayəndəsi ailəyə vurduğu maddi ziyanın hamısını ödəyəcəyi öhdəliyini öz üzərinə götürüb. Rəşad Vəkiloğlu, Samir Göylərli, Space.